Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişəcəyi haqqında məlumat yayıb. Belə ki, Bakıda və Abşeron yarımadasında dekabrın 1-i gündüzdən 2-si səhərədək şimal-qərb küləyinin sürəti bəzi yerlərdə güclənəcək. Axşam yağış yağacağı ehtimalı var. Havanın temperaturu dekabrın 2-sində ötən günlərlə müqayisədə 5-7 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında dekabrın 1-i günün ikinci yarısından 2-si gündüzədək hava şəraitinin qeyri-sabit keçəcəyi, arabir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə qərb küləyi arabir güclənəcək. Havanın temperaturu dekabrın 2-sində ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı ehtimalı var.